hansı xalq artistinin qızı axtarışa verildi? 25 il anasının əlindən alındı və öldürüldü. Planlaşdırılmış şəkildə 60 zərbə vurub. Ögey ana Nazimin doğma anasının axtarışına çıxdı. Nəvələrini 25 il əlindən alınıb gələn anaya vermək istəyir. Nazimin ortalıqda qalan iki övladına kim sahib çıxacaq? Ad gününə çağırdığı müğənni ərini əlindən aldı. O müğənni kimdi? Şok, şok, şok. Həkimlər Nurcanla bağlı hansı qərarı verdi? Müəyyən yerlərlə konsultasiya elədi. Bu müəyyən problemləri var yəni. Anasını itirən balaca Nurcan sağlamlığına qovuşacaqmı? Turanə övladına qovuşacaqmı? Uçurum yaranacaq burada. Elçin varidatından keçmiş həyat yoldaşına nə verəcək? Məhkəmə özü də hesab elədi ki, bu iş mütləq getməlidir ekspertiza. Bugün 15:55-də sən axtarıram da.